K-vitamini yeni-yeni eşitdiyimiz, lakin haqqında çox şey bilmədiyimiz bir vitamindir. K-vitamini laxtalanma vitaminləri kimi tanınır və qanın laxtalanmasına kömək edir. K-vitamini yağda həll olunan vitamin növü K1 və K2 olmaqla iki əsas qrupa bölünür. K1 vitamini ən çox bitki mənşəli qidalarda olur. Vitamin K2 daha çox heyvan mənşəli qidalarda olur. K2 vitamini kalsiyum saxlanmasını tənzimləyir, kalsiyumun sümüklərə getməsinə imkan verir. Bu sayədə kalsiyum böyrəklərdə toplanmaz və böyrək daşı ateroskleroz kimi problemlər yaratmaz. İstəyirsinizsə, gəlin birlikdə K2 vitamininin faydalarına nəzər salaq. 1. Sümük sağlamlığını qoruyur. Bayaq qeyd etdiyimiz kimi, K2 vitamini kalsiyumun sümüklərə çatmasını təmin edir. Buna görə də güclü skelet sistemi üçün əvəz olunmazdır. Sümük xəstəliklərinin qarşısını almaq və sağaltmaq istəyirsinizsə, mütləq K2 vitamini qəbul etməlisiniz. 2. Ürək sağlamlığını qoruyur. K2 vitamini damarlarda kalsiyum çəkməsinin qarşısını alaraq ürək sağlamlığını qoruyur. Bu vitamin qanda daxtalanmanı vaxtında təmin edir və həddindən artıq qan axmanın qarşısını alır. 3. Diş sağlamlığını qoruyur. Vitamin K2 sümük metabolizmasını yaxşılaşdırır və diş sağlamlığına müsbət təsir göstərir. K2 vitamini çatışmazlığı əlamətləri bunlardır. Yaraların gec sağalması, dəridə yaraların yayılması, daimi yorğunluq, əzələlərdə və oynaqlarda şiddətli ağrı, körpələrdə göbək bağında qan axma. K vitamini bitki və heyvan mənşəli bir çox qidalarda olur. İspanaq, brokoli, kələm, kahı, noxud, yaşıl lobya kimi tərəvəzlər. Noxud K2 vitamini ehtiyacınızı ödəməklə yanaşı immunitet sisteminizi də gücləndirir. Buğda, yulaf kimi taxıllar, pomidor, süd və süd məhsulları. Qırmızı ətin tərkibində K2 vitamini var. Qara ciyəri də bu ətlər arasında saymaq olar. Bununla belə qara ciyəri yeməkdən əvvəl yaxşıca bişirməyinizi tövsiyə edirik. Diqqət, K vitamini istifadə edərkən diqqətli olunmalıdır. Həkiminizin verdiyi tövsiyələrə diqqət yetirərək sağlamlığınızı qoruya bilərsiniz. Belə əziz izləyicilərim, bu günləri sizlər üçün daha bir vitamin haqqında faydalı məlumat verdim. Zəhmət olmasa kanalıma abunə olmağı, zəng düyməsini aktivləşdirməyi unutmayın. Hər birinizə təşəkkür edirəm.